Hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Bizim tarla məhsullarının sponsorluğu ilə Bunu Bilmək Vacibdir rubrikasını dinləyirsiniz. Bugünkü rubrikamız görkəmli bəstəkar Cövdət Hacıyevə həsr olunur. Görkəmli bəstəkar, SSRİ Dövlət Mükafatı laureatı Cövdət İsmailoğlu Hacıyev 18 iyun 1917-ci ildə Şəki şəhərində anadan olub. 1935-1938-ci illərdə Azərbaycan Dövlət Konservatoriyasında təhsil alıb. 1938-1941-ci illərdə Moskva Dövlət Konservatoriyasında təhsilini davam etdirib. Lakin müharibə illərində Cövdət Hacıyev ali təhsilini dayandırmağa məcbur olub. Sonradan ali təhsilini davam etdirən bəstəkar 1947-ci ildə Moskva Dövlət Konservatoriyasında məşhur bəstəkar Dmitri Şostakoviçin sinifini bitirib. Cövdət Hacıyev 20-ci əsrdə yeni forma və biçimdə intibaha başlayan Azərbaycan musiqisinin təşəkkülündə öz təkrar olunmaz üslubunu yaradan bəstəkarlardandır. Hələ tələbəli illərində Cövdət Hacıyev ilk böyük əsəri olan bir hissəli simfoniyanı, iki simfonik poemasını, Azərbaycan süitasını, simli kvartet, kamera instrumental və fortepiano əsərlərini bəstələyib. ...1945-ci ildə Cövdət Hacıyev Qara Qarayev ilə birlikdə yaratdığı Vətən operasına görə SSRİ Dövlət Mükafatına layiq görülüb. Ağır müharibə illərində tamaşaya qoyulan və Koroğlu operasının ənənələrini özünə məxsus tərzdə təcəssüm etdirən bu əsər, Cövdət Hacıyevin yaradıcılığında opera janrının yeganə nümunəsidir. Cövdət Hacıyevin yaradıcılığının yetkinlik dövrü Azərbaycan musiqi mədəniyyətinin çiçəklənmə dövrünə, 50-ci illərə təsadüf edir. Bu illərdə bəstəkar iki şah əsərini, Sülh uğrunda simfonik poemasını və 4-cü simfoniyasını yazır. 1951-ci ildə ilk dəfə səslənən Sülh uğrunda poeması, parlaq milli kolariti, orijinal musiqi proqramı və bənzərsiz üslubu ilə qısa zamanda ölkənin sərhədlərini aşaraq, Polşa, Çexoslovakiya və Balqarstanda böyük uğur qazandı. Bu əsərə görə görkəmli bəstəkar ikinci dəfə SSRİ Dövlət Mükafatına layiq görüldü. Cövdət Hacıyevin zirvələrə adlanan 6-cı və Şəhidlər adlı 7-ci simfoniyaları sənətkarın vətəndaşlıq mövqeyini parlaq şəkildə ifadə edir. Görkəmli bəstəkar Cövdət Hacıyevin zəngin yaradıcılıq irsi Azərbaycan musiqi mədəniyyətinin ayrılmaz tərkib hissəsinə, klassikasına çevrilib. Bu musiqi insanları daim saflığa, yüksək və ali sənətə səsləyərək, onun ideallarına sədaqətlə xidmət edən ən parlaq nümunələrindən biridir.